Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün iqtisadi rayonların ikinci hissəsini izah edəcəyik. Deməli, Gəncə Daşkəsən iqtisadi rayonu. Sahəsi 5,3 min kvadrat kilometr, əhalisinin sayı isə 611 min nəfərdir. Tərkibində iki dənə respublika əhəmiyyətli şəhər var. Gəncə şəhəri, Naftalan şəhəri. Naftalan şəhəri Göranboyun ərazisində, Gəncə isə Göygöl rayonu ərazisində. Bundan başqa, Daşkəsən rayonu. Xarici ölkəyə çıxır. Sərhəddir. Göygöl rayonu, Göranboy rayonu, Samux rayonu, Gürcüstanla sərhəd. Deməli, iki dənə inzibati rayonu xarici ölkəyə çıxışı vardır. Ümumilikdə iqtisadi rayon isə iki ölkəyə çıxışı var. Həm Gürcüstana, həm də Ermənistana çıxışı vardır. İqtisadi coğrafi mövqeyi çox əlverişlidir. Azərbaycanın əsas beynəlxalq nəqliyyat kommunikasiya xətləri məhz Gəncə Daşkəsən iqtisadi rayonunun ərazisindən keçir. Burada Bakı Ceyhan, Bakı Supsa kəmərləri, həmçində TANAP layihəsi, Bakı Ərzurum qaz kəməri bu regiondan keçir. Həmçində Bakı Gəncə Qazax magistralı Azərbaycanı Gürcüstan Türkiyə ilə birləşdirən əsas nəqliyyat xətləridir. Bu iqtisadi rayon daxilində Gəncə rayonu Gəncə şəhəri daha doğrusu nəqliyyat qovşağıdır. Deməli, nəqliyyat qovşağımız haradır burada? Bu iqtisadi rayonda Gəncə nəqliyyat qovşağı hesab olunur. Faydalı qazıntılarla zəngindir. Xüsusən də Kiçik Qafqazın şimal-şərq hissəsi, xüsusən də Daşkəsən rayonu Azərbaycanın Uralı adlandırılır. Burada dəmir filizi, alinit, əhəng daşı, həmçinin də mərmər, gips rayonları və ehtiyatları İqtisadi rayonun əsas yeraltı sərvətləri hesab olunur. Daşkəsəndə qızıl mis emalı, dəmir filizinin çıxarılması, saflaşdırılması müəssisələri fəaliyyət göstərir. Burada Dəmiroğlu, Daşkəsən, Hamançay, dəmir yataqları vardır. Bundan başqa əsas turizm zonalarından biri də Gəncə Daşkəsən zonasıdır, iqtisadi rayonudur. Göygöl Hacıkənd, Naftalan müalicə nefti, mineral bulaqlar, meşə ehtiyatı xüsusi fərqləndir. Kimya, qara və əlvan metallurgiya, tikinti materialları, yüngül və yeyinti sənayesi belə deyək, iqtisadi rayonun aparıcı sənaye sahələridir. Həmçində Yenikənd su elektrik stansiyası əhalinin və təsərrüfatının enerji təminatında mühüm rol oynayır. Kənd təsərrüfatında isə Dəli Məmmədli Göranboy rayonu arasında Dəli Məmmədli pamuk təmizləmə zavodu fəaliyyət göstərir. Şərab, konyak, ət, süd, qənnadı məmulatları qida sənayesinin əsas məhsullardır. Bundan başqa üzümçülük, kartofçuluq, taxılçılıq bunlar həm dəmiyə, həm də suvarma şəraitində yetişirlər bu iqtisadi rayonunda. Heyvandarlığın kənd təsərrüfatının ixtisaslaşan sahəsidir. Göranboyda pamuk əkilir, həmçinin də dedik, qeyd etdiyi ki, Dəli Məmmədli pamuk təmizləmə zavodu vardır. Gəncə şəhərinin əhalisini ərzaqla təmin etmək üçün şəhər ətrafı təsərrüfat kompleksləri vardır burada. Bakı-Qazax dəmir yollarının buradan keçməsi və yaxud da digər yolların keçməsi xüsusi iqtisadi rayonunun belə deyək, əhəmiyyətini artırır. Həmçinin də Gəncə şəhərində beynəlxalq hava limanı fəaliyyət göstərir. Sonra gəlirik Qazax Tovuz İqtisadi rayonuna. Qazax Tovuz İqtisadi rayonu sahəsi 7,1 min kvadrat kilometr, əhalisinin sayı isə 687 min nəfərdən çoxdur. Tərkibində Ağstafa, baxın Ağstafa iki ölkə ilə sərhəddə və Kürü kəsir. Yəni daha doğrusu Kür bu iqtisadi rayonu, bu rayonu kəsir. Sonra Qazax Qazax da iki ölkə ilə sərhəddir, lakin Kürün ancaq sağ sahilindədir. Sonra Tovuz iki ölkə ilə sərhəddir, Kür çayının hər iki sahilində yerləşir. Sonra Gədəbəy yalnız Ermənistanla sərhəddir, Şəmkir isə heç yerdən sərhəd deyil. İqtisadi əhəmiyyəti Gəncə Daşkəsən iqtisadi rayonundan demək olar ki, eynidir. Çünki burada da
əsas telekommunikasiya xətləri bu iqtisadi rayonlar arasında da keçir. Gəncəyə aid olan yollar, xətlər, boru kəmərləri bu iqtisadi rayona da aiddir. Həmçində burada Gürcüstanla sərhəd keçid məntəqəmiz, qırmızı körpü vardır. Bundan başqa bilirik Gədəbəydə Qoşa Qızıl Yatağı, Qaradağ Mis Yatağı, həmçinin də Qazaqda Benton İtkili Yatağı, bundan başqa Tovuzda Siluet, Simit, xammalı vardır. Yeraltı əsas yeraltı sərvətləridir. Bundan başqa burada mis qızıl hasilatı, emalı müəssisələr fəaliyyət göstərir. Kürt çayının hidroenerji ehtiyatları bu iqtisadi rayona da aiddir. Ağstafa rayonu, burada Ağstafa rayonu bu iqtisadi rayonun əsas nəqliyyat qovşağı hesab olunur. Qarabağ iqtisadi rayonu sahəsinə görə Azərbaycanın ən böyük iqtisadi rayonu hesab olunur. Həm dağlıq hissə, həm də düzən hissələri əhatə edir. Qarabağ iqtisadi rayonu sahəsi 9000 kvadrat kilometrə yaxındır. Əhalisinin sayı isə 900000 nəfərdir. Tərkibində Ağcabədi, Ağdam, Tərtər, Bərdə, Xocalı, Şuşa, Füzuli, Xocavənd rayonları, həmçinin də Xankəndi və Şuşa şəhərləri, Respublika əhəmiyyətli şəhərləri yerləşir. Deməli, Qarabağ iqtisadi rayonu qərb hissədən Şərqi Zəngəzur, şimal qərbdən Gəncə Daşkəsən, şimaldan və şimal şərqdən Mərkəzi Aran, şərqdən isə Milmuğan iqtisadi rayonu ilə sərhəddir. Cənubda isə İran İslam Respublikası ilə sərhəddə malikdir. Həmin bu sərhəddə Araz boyu, Araz çayı boyu keçir. Faydalı qazıntılarla zəngindir. Əsas tikinti materialları mərmər, sement, xammal, tikinti daşı, mərmər Ağdamın Gülablı kəndində çıxarılır. Bundan başqa düzən ərazilərdə pambıqçılıq, heyvandarlıq, kənd təsərrüfatı. Həm burada Aran rayonlarında qış otlaqları, dağlıq ərazilərdə isə yay otlaqları, Şuşa şəhərində, Xankəndi, Xocalı ərazisində, Xocavənd ərazisində yay otlaqları vardır. Bundan başqa Qarabağda üzümçülük, taxılçılıq, tütünçülük əsas ixtisaslaşmış sahəsidir. Faydalı qazıntılarını qeyd etdik. Burada Ağcabədi rayonunda Ağgöl Milli Parkı yerləşir. O da Qarabağ iqtisadi rayonu ərazisinə düşür. Şərqi Zəngəzur iqtisadi rayonu. Şərqi Zəngəzur iqtisadi rayonu. Hə, burada qeyd etmədi. Əsas qəsəbələr var ki, o qəsəbələri biz bilməliyik. Məsələn, Xocalıda Əsgəran, Xankəndində Kərkicahan, Şuşada Turşsu, Şırlan, Xocavənddə Hadrut, Qırmızı Bazar. Əsas bunları bilməliyik. Bunlar bu qəsəbələri bilməliyik. Hadrut, Qırmızı Bazar, Tağlar, Böyük Tağlar, Maş Tağlar. Sonra Azıq Xocavənd rayonu ərazisindədir. Əsas bunları bilmək. Sonra Füzulidə Əhmədbəyli qəsəbəsi var. Əhmədbəyli qəsəbəsi Zəfər yolu. Məsələn, Əhmədbəy Füzulinin Əhmədbəyli qəsəbəsindən başlayır Xocavənd rayonu. Buradan Bapun hissədən Xocalıdan keçir, Xocalı ərazisindən keçir. Daxil olur Şuşa şəhərinə. Bu Zəfər yoluydu. Şərqi Zəngəzurda isə ən böyük, Azərbaycan ən böyük rayon olan Kəlbəcər rayonu, Laçın, Qubadlı, Cəbrayıl, Zəngilan Respublika əhəmiyyətli şəhəri olmadığını gördük. Əhalisinin sayı 344.000 nəfər, ərazisi isə 7.5.000 kvadrat kilometrdir. İki ölkə ilə həmsərhəddir. Cəbrayıl və Zəngilan rayonları İranla, Zəngilan, Qubadlı, Laçın, Kəlbəcər isə demək olar ki, Ermənistanla. Bir şey də qeyd edək ki, bu iqtisadi rayon tərkibində olan bütün rayonlar xarici ölkəyə çıxışları vardır. Əsasən qoyunçuluq, maldarlıq, arıçılıq inkişaf etmişdir. Xüsusən də Kəlbəcər fərqlənir.
Tütünçülük, üzümçülük, meyvəçilik, taxılçılıq üçün əlverişli təbii rayonlar var. Həmçinin də Qarabağ İqtisadi rayonunda qeyd etmədiyi Füzuli şəhərində aeroport, yəni hava limanı istifadəyə verilmişdir. Həmçində Zəngilanda, Laçında və Kəlbəcərdə tikintisi başlamışdır artıq. Ağıllı kənd layihəsi Zəngilan rayonu ərazisindədir. Zəngilanın əsas qəsəbəsi Mincivan və Ağbənddir. Ağbənd sonuncu, baxın, bu hissədədir və bu Ağbənd yaşayış məntəqəsindən artıq Ermənistanla və İrandan sərhəddimiz bitir, tamamlanır. Bax, bu hissədə. Sonra Kəlbəcərdə isti sudur əsas bizim qəsəbəmiz, isti su Dovşanlı. Sonra Cəbrayədə Şükürbəyli, Böyük Mərcanlı, Cocuq Mərcanlı. Naxçıvan İqtisadi rayonuna gəlincə, sahəsi 5,5 min, əhalisinin sayı isə 461 min nəfərdir. İqtisadi rayonu Naxçıvan Emir ərazisini əhatə edir. Onun tərkibində Respublika əhəmiyyətli Naxçıvan şəhəri, Babək, Ordubad və Naxçıvan şəhəri var. Babək, Ordubad, Sədərək, Şahbuz, Kəngərli, Culfa, Şəhri, Rincbat rayonları daxildir. Baxın, burada Sədərəkin inzibati mərkəzi Qıvraq qəsəbəsi, yox, Sədərəkdə Heydarabad, üzr istəyirəm, Kəngərlidə Qıvraq. Kəngərli Qıvraq, Sədərək isə Heydarabaddır. Babək rayonu inzibati mərkəzi isə Babək şəhəridir. Naxçıvan İqtisadi rayonu ölkəmizdə əsas qabaqcıl iqtisadi rayonlarından biri hesab olunur. Həmçinin də ölkəmizin mineral bulaqlar müzeyi də adlanır. Həm Türkiyə, həm İran, həm də Ermənistanla sərhəddir. Xüsusi əhəmiyyəti var ki, Türkiyənin yeganə sərhəddimiz burdandır. Sədrəş rayonu ərazisindəndir. Faydalı qazıntılarından polimetal yataqları var, gümüşlü yataqdır. Mis yataqları var, molibden, paraqatçay, diyaqçay, Ordubad rayonunda var. Bundan başqa Şahdağlı travertin yatağı, mərmər yataqları, Şərurda qara mərmər yataqları vardır. Mineral bulaqları, Vayxır, Sıra, Badamlı, Darıdağ və s. Dağ gölləri var burada, Batabat, Göygöl. Bu iqtisadi rayon tarixinə və turizminə, görməli yerlərinə görə fərqlənir. İlandağdır, sonra qeyd etdiyimiz kimi Batabata Göygölər və tarixi abidələr Əsabü Kəhvə gələnlər çoxdur. Sonra elektroenergetika sənayesində Arazçı qovşağının xüsusi rolu vardır. Bundan başqa Arpa çay üzərində, Vayxur üzərində su elektrik stansiyaları vardır. Naxçıvanda modul tipli YES-lər fəaliyyət göstərir. Şişə istehsalı Naxçıvanda var, çünki burada mineral bulaqlar çoxdur deyə şişə tələbat vardır. Kənd təsərrüfatının əsas sahələri üzümçülük, çərdəşli meyvəçilik, taxılçılıq, baramaçılıq və ətlik heyvandarlıq